Rıza diqqəti fotoları ilə bəşəriyyətə xidmət göstərməyə çalışdığını vurğulayıb. 55 il ərzində dünyanın bir çox jurnallarında, o cümlədən National Geographic jurnalında çalışmışam. Fotolarımda hər zaman insanları göstərməyə və onların sözlərini dünyaya çatdırmağa cəhd eləmişəm. Bundan sonra Rıza diqqətinin fotolarından ibarət 6 dəqiqəlik video nümayiş olunub. Daha sonra əsərlərindən bəhs edən fotoqrafçı indiyə kimi 33 kitabının çap edildiyini, onların içində Azərbaycana aid nəşrlərin də yer aldığını diqqətə çatdırıb. Mənim 20 yanvar Xocalı soyqırımı məcburi köçkünlərlə bağlı kitablarım da var. Bu kitablar Mehriban xanım Əliyevanın dəstəyi ilə Heydər Əliyev fondu tərəfindən nəşr edilib. O həmçinin 1-ci və 2-ci Qarabağ müharibəsində çəkdiyi şəkillərdə müqayisə edib. 1-ci Qarabağ müharibəsi zamanı döyüşçülərlə birgə Şuşada mədəniyyət evinin qabağında şəkil çəkdirmişdik. Şuşa azad edildikdən sonra mən o şəkli çap edib yenidən Şuşaya getdim, lakin o binanı tapa bilmədim. Ermənilər tamamilə dağıtmışdı. Dünyada indiyə qədər 460 sərgisinin təşkil edildiyini diqqətə çatdıran fotoqraf onların bir neçəsinin Azərbaycan və Xocalı soyqırımı ilə bağlı olduğunu vurğulayıb. Rıza diqqəti Parisdə yaşayan Təbriz doğumlu Güney Azərbaycanlıdır. O, 2005-ci ildə Fransanın ləyaqət nişanı şövalyeni, 2010-cu ildə isə Nyu-Yorkda fotoqrafçıların Oscarı sayılan Lesi ödülünə layiq görülüb.